Sesler Katalogu. Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Çox adam bu şeirin müəllifi kimi Məhəmməd Əmin Rəsulzadəni tanıyır. Əslində isə bu misraları şair Əmin Abid Gültəkin yazıb. Özü də Azərbaycan Cumhuriyyətinin istiqlalının birinci il dönümündə, yəni 1919-cu ilin 28 mayında. Az öncə eşitdiyiniz Rəsulzadənin səsi də 28 mayda yazılıb. Ancaq 1953-cü ilin 28 mayında. Həmin gün Cumhuriyyətimizin 35 illiyi qeyd olunurdu. O illərdə Almaniyada Sovet İttifaqı əleyhinə təbliğat aparan Amerikanın Səsi Radiosu fəaliyyət göstərirdi. Məhz həmin radio Rəsulzadəni Almaniya dəvət edib çıxış etməyi təklif edir. Çıxışdan sonra Məhəmməd Əminə deyirlər ki, səsini vala yazmışıq və onu sənə bağışlayırıq. Bu valın qorunub saxlanması sayəsində biz indi Rəsulzadənin səsini dinləyə bilirik. Onun Amerikanın Səsi Radiosundakı 1951 və 1952-ci ildəki çıxışları isə saxlanılmayıb. Görkəmli dövlət və ictimai xadim, siyasətçi və publisist, Azərbaycan Xalq Cumhuriyyətinin banilərindən olan Məhəmməd Əmin Rəsulzadənin dünyaya gəlməsindən 137 il ötür.